Özünü ölmüş kimi qələmə verən şirkət rəhbəri gördüyünüz bu qəbirdə dırnaqarası dəfn olunub, yaxınları isə onu ölmüş bilib ona yad saxlayıblar. Amma sən demə, hüquq mühafizə orqanlarından yayılmaq üçün həmin şəxs avtomobilində özünü yandıraraq ölümünü saxtalaşdırıb. APA TV-nin yerli bürosunun xəbərinə görə, Qəniyevin öz ölümünü imitasiya etməsinin səbəbi direktoru olduğu Kaspiyan İnşaat MB MTK-ya məxsus mənzilləri dələduzluq yolu ilə müxtəlif şəxslərə satdığına görə barəsində araşdırmaların aparılması olub. Rafət Qəniyev isə bu araşdırmalardan xilas olmaq üçün avtomobilə mənşəyi tam bilinməyən sümükləri qoyaraq qəsdən yandırıb və özünü ölmüş kimi qələmə verib. Qəniyevin yanan maşınından çıxan sümük qalıqları Salyan rayonunun Sarvan kənd qəbirsanlığında Rafət Qəniyevin həyatdan köçmüş qohumlarının qəbirləri ətrafında dəfn edilir. Yalançı dəfn mərasimində Rafətin qardaşı Elnur Qəniyev, kənd məscidinin axundu Həbib Abdullayev və digər şəxslər iştirak edirlər. Pandemiya qadağaları olduğundan dəfin mərasimi məhdud insanların iştirakı ilə keçirilir. Biz o hadisəni eşitdik, həqiqətən kənd çox belə sarsıntı keçirdi açıqla. Məsələn, bir cavan adamın hücumla faciəli ölümü bizlərə çox pis təsir elədi. Həmin vaxtda pandemiya dönəmi idi və müəyyən qadağalar var idi ki, o qadağalara görə də burada çox adam iştirak eləyə bilmədi. Və yalnız elə o mərhumun 2-3 nəfər adamları, bir də mən oldum. Dedik ki, dəfini necə olacaq, bu neydi, gələcək, gəlməyəcək. Onlar dedik ki, bizdə çox cüzvü qalıqları qalıb onu. Gətirdilər məscidə, məscidə bizə həmən ki, o qalığı ki, bizə vermişdilər. Düzdür, o etiraf elə, o açıb baxmadı, ehtiyac da yox idi ona. Çox kiçik bir hissə idi. Çox belə qəmgin oldu. Yəni, həqiqətən bir adamın gəlib bu forma düşməyə insanı necə təsir elə. Heç, bəlkə, indi danışanda, vallahi, şey, tüklərim biz olur ki, yəni, beləncə bir faciəni biz yaşadıq. İstintak dövründə Rafət Rafiqoğlu Qəniyevin avtomobilinin çox qısa müddətdə yanaraq kül olması şübhəli hal kimi qeydə alınıb. Məhkəmə tibbi ekspertizanın rəyindən sonra isə sümüklərin Rafət Qəniyevə aid olmadığı, mənşəyi bilinmədiyi ortaya çıxıb. Bundan sonra əməliyyat istintak qrupu araşdırmalara başlayıb.